başında durdu. Kumandamızına bir heyme kurdu. Dumanlı pazarı başında durdu. Kumandamızına bir heyme kurdu. Geçti hayalımda ömürleri vurdu. Dumanlar başında dastana döndü. Dastana döndü. Hava kızıştı, isyana döndü. Yana döndü, heyli yiğitler dastana döndü, heyli yiğitler dastana döndü. Düşmenler için her şey azdı, kış gün vardı, bahardı yazdı. Şanlı şehitte tarih yazdı, ölse de ölmez insana döndü. Haydi! Haslete düştü, heyli kabaklar, işgala döndü, nereler dağlar, uzakta gelmiş. Çəlməyinə, öz məqsədinə, yüksəlməyinə 3000 nəfərin geri gəlməyinə qurban dedilər, qurban ay, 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 gözlədiyin üçün gözləri yolda cəsur oğulların ey ana döndü. Ey ana döndü. Şəhidlər ölməz qiymət tapdı, oğlunu itirən cənnət tapdı. Hər bir şəhid əbədiyyət tapdı, ayəyə bükülüb Quran. Tanrı Əşrəf sözünü insan üçün şamil edib. Tanrı Əşrəf sözünü insan üçün şamil edib. Amma insan pis əməllə özünü batil edib. Üç kitab var ki onu qövmə görə nazil edib. Amma ondan sonra Qur'anı verib bir dəfəli. Amma ondan sonra Qur'anı verib bir dəfəli. Bir dən ev sahibi meydanı verib bir dəfəli. Səni Allah yaradıb xeyrül əməl görmək üçün. Həm oruz tutmaq üçün, həm də zəkat vermək üçün. Və həmin Qur'ana layiqli ömür sürmək üçün. Səni tərk etməyən imanı verib. Səni tərk etməyən imanı verib bir dəfəlik. Elə söhbətlər olundur ki, ürək parçalanır. 30 ildir ki, bilirdi bu vətən tapdalanır. Şuşa azad olunub, bayrağımız dalğalanır. Oradan əskər bizə azanı verib. Oradan əskər bizə azanı verib bir dəfəlik. Yaşasın Azərbaycan, neçə qardaşlarımız eləyib canını qurban, neçə qardaşlarımız şəhid ölməz dedi Qur'an. Neçə qardaşlarımız vətən uğrunda şirin canı verib bir dəfəlik. Vətən uğrunda şirin canı verib bir dəfəlik. Məhz onun başına dolan zalimə şiddətlə yanaş. Söz qızıldan bahadır, sən sözə diqqətlə yanaş. Sənə borcdur şəhidin ruhuna hörmətlə yanaş. O sənə Azərbaycanı verib bir dəfəlik. O sənə Azərbaycanı verib bir dəfəlik. Bizə ev sahibi ünvanı verib bir dəfəlik. Gözəl mehmanı, ruzu var dil qonağı, ruzu var əl mehmanı. Hər kimin sinəsinin olmuş əcəl mehmanı. Ona qəlbindəki imkanı verib bir dəfəlik. Ona qəlbindəki imkanı verib bir dəfəlik. Qeyri mümkündür çıxa ermənidən yaxşı adam. Yaradan onlara itqan verib bir dəfəlik. Yaradan verib bir dəfəlik. Neçə əskər dedi imana gəlin,
limana. Qarabağ torpağı məxsusdur Azərbaycana. Vuruşub orada ölənlər gedəcək rizvana. Buna fətvasını sistan verib bir dəfəlik. Buna fətvasını sistan verib bir dəfəlik. Bizə səd saldı da torpaqdır, məqam torpaqdır. Sahilin qəlbi şoran sahədi xam torpaqdır. Fani dövranə buyurmuş hər adam torpaqdır. Gömülən torpağa dövranı verib bir dəfəlik. Gömülən torpağa dövranı verib bir dəfəlik. Eşqi divanəsi yük ahını səryana çatır. Yar vəfasızdır, səbəb yoxdur, öz aşiqini atır. Bir cinayətkar ömürlük necə zindanda yatır. Mənə sənsizlik o zindan verib bir dəfəlik. Mənə sənsizlik o zindan verib bir dəfəlik. Gələndən sonra səbr eyləyirəm, səbr aləmdi biləndən sonra səbr eyləyirəm. Yetərəm vəslə öləndən sonra səbr eyləyirəm. Mənə yarım qəmi hicran verib bir dəfəlik. Mənə yarım qəmi hicran verib bir dəfəlik. Baxma şəkər kimi ağ rəngi görürsən duzda. Olmaz ateşdə olan istini geç bax buzda. Aydaq matəmli basından qızarıb ulduzda. Nə əcaib, nə qəraib, nə qiyamət bir. Nə əcaib, nə qəraib, nə qiyamət bir. Bərk edən aşiqlər üçün yaşayıb imanını bərk edən aşiqlər üçün sözümün qüvvətidir dərk edən aşiqlər üçün onsuz hər bir gecə Allahdan ibadət ay, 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 onsuz hər bir gecə Allahdan ibadət əsəl olun çox Leylətəl qədrə görə and içib Allahın özü buyurub dan yeri sökülüncə səlamət keçər. Ay, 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 dan yeri sökülüncə səlamət keçər. Elf ki növqeydi xeyirlə bəşər, bəzi halda xeyirləşər, billəşər. Həzrəti Heydər kimi heç bir bəşər, izzəti nəsli bəni Adəm. Yar olsun gəri, günah selindən kənar olsun gəri. Məddahın ixlası var olsun gəri. Hər kəs əli məthinə məhrəm olmaz. Hər kəs əli məthinə məhrəm olmaz. Hər kəs əli məthinə məddah deyil. Elə əli də hər kəsə həmdah. Eşk yeri pərvanə yanan məqamda, canı dilindən usanan məqamda, Həzrəti Zəhra dayanan məqamda, nə Hacər olmaz, nə də Məryəm. Hacər olmaz, nə də Məryəm olmaz. Həzrəti Zəhra da həya aşiqi, Allah özü Ali Əba aşiqi, olmasa Hacər də Xuda aşiqi, qədəmgahı çəkməyi zəmzəm olmaz. Qədəmgahı çəkməyi zəmzəm olmaz. Hökmü Xuda yekdir, danılmazdır bir. Elə bir ayə var, həm olar, həm olmaz. Ayə var, həm olar, həm olmaz. Beynində əhramı saxlasa insan, ilahi ilhamı saxlasa insan, sireyhi ərhamı saxlasa insan, ruzu başından tökülər, kəm olmaz. Ruzu başından tökülər, kəm olmaz. Bir qara günlər də təqvimə gəldi, ayə nazil olub, gör kimə gəldi. Buyurdu əyyam-ı Fatimə gəldi, sədaqətsiz insana matəm olmaz. Sədaqətsiz insana matəm olmaz. Acar müəllifdir,
əsər varlığı, varlığın ispatı bəşər varlığı. Eşqə fəda etsəyə gər varlığı, onda bu qəm bildiyimiz qəm olmaq. Onda bu qəm bildiyimiz qəm olmaq. Hərəcəridir şəfəteynin qanı tökülüb, siracül hərəmeynin qanı tökülüb. Həmin ayda Hüseynin qanı tökülüb, hər ay məhərrəm tək müəzzəm olmaz. Məhərrəm tək hər ay müəzzəm olmaz. Rastakar hər kimsə yalan uydurar, riyakar hər yerdə planlar qurar. Kim rükü halında şərəflə durar, qəhdi huzurunda onun xəm olmaz. Qəhdi huzurunda onun xəm olmaz. Mülkü mal insanlara iştah verər, arif olanlar sözə izah verər. Yaxşılıq et əzrini Allah verər, heç naqi müftə müsəlləm olmaz. Heç naqi müftə müsəlləm olmaz. Başına qoyublar tacı niyə axmağın başına qoyublar. Şair var ki dağın başına qoyublar. Şair var ki dağın başına qoyublar. Yuqar tüpürüb atdığı vəlqəm olmaz.